Mərkəzi Gömrük Hospitalının kardiologiya şöbəsinin rəisi Yandal uzmanı invaziv kardioloq Dr. İlqar Tahiroğlu və komandası tərəfindən daha bir uğurlu TAV əməliyyatı həyata keçirilib. Pasiyent Rafael Əliyev ciddi təngənəfəsli boğulma şikayətləri ilə Mərkəzi Gömrük Hospitalına müraciət edib. Dr. İlqar Tahiroğlu tərəfindən aparılan ətraflı müayinələr nəticəsində xəstənin ürəyinin aorta klapanında ciddi kritik darlıq olduğu müəyyən edilib. Pasiyentin qapalı yolla TAV əməliyyatı olunmasına qərar verilib. Pasiyent dərman müalicəsindən keçdikdən sonra Mərkəzi Gömrük Hospitalının stasionar şöbəsinə yerləşdirilib. TAV əməliyyatı zamanı xəstənin arteriyasından girilərək heç bir kəsi aparılmadan, ümumi anesteziya verilmədən uğurlu bir şəkildə yeni aorta qapağı yerləşdirilib. TAV əməliyyatı dediyimiz əməliyyat transkateter aortic valve implantation, yəni döş qəfəsi yarılmadan, heç bir kəsi yaparılmadan, ümumi anesteziya verilmədən kateter vasitəsilə xəstəmizin ayaq damarından girilərək və ürəyin aorta klapanına yeni klapan taxılması əməliyyatıdır. Mahiyyət etibarilə bu əməliyyat yaşlı xəstələrdə aorta qapağı kalsifik, yəni yaşa bağlı olaraq kirəşlənməyə bağlı kritik aort stenozu olan, yəni klapanda daralma olan xəstələrdə tətbiq etdiyimiz bir əməliyyatdır. Özəlliklə açıq əməliyyat riski yüksək olan xəstələr və açıq əməliyyat şansı olmayan xəstələrdə biz daha çox bu əməliyyatı tətbiq edirik. Və bu əməliyyatın üstünlükləri nələrdir? Əməliyyat heç bir şəkildə narkoz verilmir xəstəyə, ümumi anesteziya almadan sadəcə yüngül sedasiya vasitəsilə heç bir kəsi yaparılmır xəstədə və üstünlüyü odur ki, xəstə 24-48 saat sonra evə yazıla bilir və normal həyatına davam edə bilir və qapağın müddəti yenə açıq əməliyyatda olduğu kimi 10-15 il müddətinə gedir qapaq müddəti və daha sonra 15 il sonra daralma olarsa və biz bu qapağın içinə yeni bir qapaq taxaraq 15 il daha ömrünü uzada bilirik qapağın. Xəstəmiz Rafael Əliyev ciddi təngnəfəsli şikayətləri ilə bizə müraciət etdi. Ekokardioqrafiya icra olundu, ciddi kritik aort stenozu olduğu aşkarlandı və xəstəyə TAV əməliyyatı planlandı. Xəstəyə TAV icra olundu, Evolut R 29 mm qapaq implantasiyası icra olundu. Xəstə 24 saat sonra aktivləşdirildi, 48 saatında artıq salamat evə yola salınır, stabil vəziyyətdə. Əliyev Rəfaiz Yarayoğlu, 1953 ildə anadan olmuşam. Ürəyimdə problem olduğuna görə bilmirdim. Bu yaxınlarda bilmişəm, bir il olar. Ona görə də gəldim, müraciət elədim İlqar doktora. Allah köməyində olsun, kollektivin hamısından razıyam. Mənə yardım elədilər də, əməliyyatda oldum. Çox özümü gümrah hiss edirəm. Doktor İlqar Tahiroğlu bildirib ki, pasiyentin əməliyyat müddəti 50-55 dəqiqə çəkib. Hazırda xəstənin vəziyyəti tam stabildir. Əməliyyatdan 24 saat sonra o gəzməyə başlayıb və əməliyyatdan 48 saat sonra evə yazılacaq. Mirqəmər Mənsimova, Zakir Rəhimli, Çingiz Abdullayev, Səs TV.